İsrail müdafiə qüvvələri İranın dəstəklədiyi Hizbullah hərbi qruplaşmasının Livanın cənubundakı mövqelərinə zərbələr endirib. Bu qərar qruplaşmanın hücumuna cavab olaraq verilib. İsrailin hərbi hava qüvələrinə məxsus təyyarələr Yarun kəndində Hizbullahə məxsus komandanlığı, Marun Ərras kəndində isə müşahidə qülləsini vurub. Qeyd edək ki, zərbə endirilən obyektlər arasında Labunetdəki hərbi kompleks, Cəbeyndəki komanda mərkəzi və qruplaşma üzvlərinin toplaşdığı Beylift və Barakiddəki binalar da var. Məlumat üçün bildirək ki, hərbi Qruplaşma İsrailin şimalında bir sıra bölgələrə atəş açıb. Hücumlar nəticəsində insan itkisi qeydə alınmayıb. İsrail ordusunun yaydığı məlumata görə hərbi qruplaşma ölkənin şimalına hücumlarını davam etdirir.